Akşamımız xeyir, xoş gördük herkese. Le Proscrim 8-ci günündə. Bir dəqiqə. 18 komanda 71 oyuncunun iştirakı ilə ilk oyun Erangel xəritəsindən start götürür. Az sonra heyətdə ilə sizi tanış edəcəm. Yayını bəyənək və olduğumuz Facebook qruplarında paylaşaq. Elə mən də paylaşım eləyim. Elxan Qasımov, o da spam sayılır. Qardaş, spam eləmə. Xoş gəlmişsiniz hər birimiz. Fərqi yoxdur, eyni şey yazdın ya başqa şey yazdın. Bir dəfə yaz, 30 saniyə ara ver, 40 saniyə ara ver, belə sonra təkrar yaz. Heyətlərlə sizi tanış eləyəcəm. Bir dəqiqə paylaşım eləyim. Lev ekibinden Heyderli, Lazy, Ultio, Holy, Lev X ekibinden Vrezdi, Warlock, Warlock, Spi, Vizix. Puadan Aliyev, Federal, Gasanov, Rahim, Nobus, Men ekibinden Rabi, Bors, Samir, Sparta, Fobia'dan Hard Ninja, Burzum, Titan, Rocks'tan Cool Kapitan, Crazy, Çapay, Extra ekibinden Nostok, Svak, Masut, Ventus, Lovix, Payne'a, Flaco, Evil Rise, WaveXP, For Deadless Sins ekibinden Azov, Maimun, Nabi, Iso, West, Assassin'dan Beer, Aliyev, Stain, Did, Clay Energy ekibinden Smile, Barbosa, Gruzin, Hata, F35'den Relax, Viper, Youngboy, Combat, Angst ekibinden Looser, Isline, Spy, Sabo, Donnan, Scorpion, Jafarov, Lucky, Zaraza, T7'den Endgame, Redox, Pikachu, Illuminati, Banpan'la CrazyXE, Frozen, LuckyBot, Alun artık öz oyunu sonlandırdı. Grandfather, Knight, Flexi, Buz, Süleymanov, Rain ekibinden Grammar, Grinch, Magot. Kim tarafından öz oyunu sonlandırıb? Rain, Magot, ikili. Kazana, bilib ki bu arada daha bir rəqibini. Oh, rəqiblər. Magot axır ki Frozen'ı düşürdü tamamilə bitirir ki LuckyBot və digər komandalaşı CrazyXE hal-hazırda çətin bir vəziyyətdədirlər. O, Circle'a baxsaq əgər görərik ki, hal-hazırda oyun alanının içərisində sadəcə 1-2 komanda var. Geridə qalan digər komandalar oyun alanından çox uzaqlıqdadır. Ekstra Masud bu arada Rain ekibindən Grinch maşın layihəsi səhv etmirəmsə. Magot artıq ayaqda olan son oyuncudur. Artıq davam edə bilərik. Tam olaraq Assassin ekibindən Stain. Baygın vəziyyətdə də hal-hazırda Pikachu və Redox. Redox səhv etmirəmsə rəqibi maşınla əzib uzaqlaşır burdan, hal-hazırda bir canı var Redoxun.
Ford idi. Sins ekibi Ferry Pier bölgesinde doğru yol aldı. Hele ki diğer komandalar oyun alanının kenarında da Slovik, Spain ekibi hariç. Hakikaten komandalar için ters bir circle verildi. Lucky Bot burada Illuminati'ni düşürdü bilim. Komanda yoldaşı endgame derhal Illuminati'ni kaldırmakla məşğuldu. Hal-hazırda kaldırır yerdən. Lipovka bölgəsində bu arada iki komanda bir-birinə yaxındır. Grandfire ekibi ilə LaveX ekibləri. Hal-hazırda Lipovka bölgəsində də hər iki komanda LaveX ekibinin oyunçularının canlarının bir xeyli ölçüdə azaldığını görürük. F-35 kambazı donla zarazanı düşürdü bizim görmədiyimiz bölgədə. Keçək dərhal o bölgəyə. Youngboy da Skorpion tərəfinə düşürdü və tamamen bitirilir. Qarşı tərəfdən də Lucky tamamilə bitirilib, Skorpion ayaqda olan son oyuncudur ki, F-35 ekibi rəqib mübarizədən uzaqlaşdıra bildi. Youngboy itki olaraq verdilər, komanda 4-2 ilə 3 oyuncu ilə oyuna davam edəcək. Lipovka bölgəsinə qayıdaq. Varlock'u düşürdür. Varlock hələ də baygındır komandalaşları. Hələ ki onun köməyinə çata bilməyib Süleymanovla. Vresley bir-birinə çox yaxındı, hətta Knight də yaxınlaşdı Vresley'nin olduğu evə. Poiliyev Fobiyadan Burzumu düşürdü, tamamilə bitirdi. Flex'in canı bir xeyli üstü azaltdı Vresley UMP'si ilə. Flex'i canını yeniləyə bildi Varlock, hələ də baygındı. Varlock bu tərəfindən bitirildi. Buz artıq komandalaşlarına dəstəyə gəldi. Flex-ə Vizix-dan aqdan etdi ki, hal-hazırda Frezli və Vorlaxby. Vorlaxby aqlan son oyuncudur. Knight son nöqtənə qoydu və Grand Fire ekibi LaveX ekibini 17-ci olaraq uzaqlaşdırdı. Don ekibin ardından daha bir komanda mübarizənin kənarlaşdı. Mübarizədən daha doğrusu. Artıq komandalar yavaş-yavaş oyun alanı içərisində doğru öz yerlərini tutmaq üçün rotasiya edirlər. Hələ ki 1, 2, 3 komanda circle-un içərisindədir. Clay ekibi, Clay Energy ekibi də artıq yaxınlaşır oyun alanına. Eləcə də Extra ekibi də çox yaxındır. Lev ekibi də xəritənin School tərəfindən oyun alanına daxil olacaq. Poa Federal bu da Fobiyadan Titan'da düşürdüb keçək. Poa ekibinin fayda, Poa Federal Titan artıq tamamilə bitirdi. Tək-tək tutdular rəqiblərini, bu ekibin oyuncuları.
ninja tüsleyen bug ilə yola çıxdı ki, dərhal maşını dəyişməlidir. Yayından göndərdim onu 15 dəqiqə, səssiz aldım, problem yoxdur. Artıq oyunumuzun 10-cu dəqiqəsindən də bir qədər artıq müddəti arxada qalıb. Hələ ki, sadəcə 2 komanda Live X və Don ekibləri günün ilk oyunu ilə vidalaşıb. Geridə qalan bütün komandalar yola davam edir. Rain ekibindən də Magot tək qalıb. Pan ekibindən 2 oyuncu yola devam edir. F-35'leri 1 itki verib. Fobia ekibi 2 itki verib. Geri kalan diğer komandalar ise oyuna necə başlamışdılarsa elə də yola devam edirlər. İS oyunu görə bilər burada Lazy. Ford Deadly, Sins ekibi ilə levlər bir-birinə çox yaxındır. Slov Team də artıq yaxınlaşır bura. Demək olar ki, komandalar çox böyük əksəriyyəti oyun alan içərisində sadəcə Assassin, Grand Fire ve Rox ekibleri oyun alanında değil. Ben Pan ekibinden de Lucky Bot səhv etmirəm səbəli. Eləcə də digər komandalaşı Crazy X-ə hələ də oyun alanın kənarında olsa da çox yaxında, çox böyük ehtimal. Rahat bir şəkildə daxil olacaqlar. Lev ekibi ile Clay ekibi bir fight çözünlədir. Ultio burada maşından yerə düşərək Baygın vəziyyətini alır ki tamamilə bitirilir. Slov ekibi de Evil'i düşürə bildi Holy. Slov X-Pen ekibi de artıq bu bölgədədir və Evil'ı çox böyük ehtimal ki, bitirəcəklər. Flaco ilə Heydəli üzrədi. Hər iki komandanın oyuncusunun canı bir xeyli özü azalmışdı ki, Rise'da. Heydəlin tamamilə bitirdi. ...14. Dəqiqənin içərisində hələ də 16 komanda 54 oyuncu ilə günün ilk oyununa davam edir. Hələ çıxartdan bir digər yerlərində fight başlayabilirim. Sadə QR bölgəsində 3 komanda var ki, bir-birlərinə çox yaxındır. O komandalar arasında fight baş verə bilər. Slov ekibi ilə Clay Energy ekibləri artıq. Flaco rəqibə doğru çox yaxınlaşdı. VFX bir də Clay'ların olduğu angarın ətrafındadır. Flaco'dan granit çəkdi. Gələ bilədi sonra nədənsə fikrindən daşındı Flaco.
Evildan daha bir granit çəkdi. Uğursuz alınır hələ ki. Axata canlı bir qədər yeniləcək. Oyunun 15 dəqiqəsi arxada qalıb. Bu səfər oynalanın ekstra komandasının olduğu bölgəyə doğru daralacaq. Ekstra komandası tam olaraq hal-hazır ki circle'ın mərkəzindədir. Komandalar ise çox bir ehtimal ətraflardan rahat bir şəkildə oynanan gəl bir flaq o burada xatanı. Molotovla düşürərək tamamilə bitirdi. Smile rəqibə daha çox yaxındır. Artıq bir fight başladı. Krusin VFX düşürdü Set Evil. Krusin düşürdü Barbosa da Set Evil'a düşürdü. Flaco rəqibi Barbosa'nı da düşürdü bildi hal-hazırda. Flaco'la Clay Smile üzlədi. Flaco'nun canını bir xeyli ölçüsü azalda bildi Smile. Smile son nöqtəni qoydu və Barbosa eləcə də Krusin yerdən qaldırılacaq Barbosanı bitirməyə doğru. Live oyunçularından cəhdlər hələ ki öz nəticəsini vermir. Fobi ekibi də yavaş-yavaş artıq bu əraziyə doğru yaxınlaşır. Yayını bəyənə uşaqlar zəhmət olmasa. Hələ də bəyənməyənlər var. Pua Federal açıda yaxala bilərdi Süleymanov. Federalın canlı bir xeyli ölçüdə azalda bilsələrdə rəqibi düşürtmək hələ ki Grandfire ekibindən məsər olmamış ki ekstra ekibindən Masud Grandfire komandasının bacara bilmədiyi işi. Pua Federal düşürdüm elədik ki burada Rox ekibindən çapaydı F-35'dən kombatı düşürdü Masud. Federal tamamilə bitirdi özünün ikinci komandasının üçüncü kilini qazandı. Luckybot da Lazy tərəfindən bitirildi. Holy Lazy bu arada K98'də Smile canını yarıya qədər endirə bildi. Ben Pana ekibi də səhv etməmsə xeyr hələ ki öz oyunu sonlandırmayıb. Görək bu circle gözlənilməyən bir oyun alanı idi bəzi komandalar üçün, bəzi komandaları problem yaşada bilər. Xüsusilə də maşını olmayan komandaların live ekibi isə görək oyun alanı içərisində rahat bir şəkildə daxil ola biləcəkmi? CrazyX onlara mani ola bilər. Bu hakim artıq federal öz oyunu sonlandırıb Rahim Qasanov və Əliyev 3 nəfər olaraq yola davam edəcək. Grandfire ekibi də bu arada ekstra Svag ən kisə ekibindən Loser düşürdü keçək o bölgəyə. Svag sab olaraq da notdə holi Svag'ı düşürdür. Nələr baş verir? Ekstra Masud Lezində bitirərək Lev ekibini 15-ci olaraq uzaqlaşırdı. Ekstra ekibi artıq 6-cı kilini qazanıb Svag tamamilə bitirildi. Craze tək qalmasa baxırıq Grandfire ekibindən Knight'ı düşürdü. Keçək o bölgəyə. Craze Knight artıq tamamilə bitirdi. Buz isə Crazy bitirərək Ban ekibini
14. olarak yola salır. Nox Sparta burada Clay Barbosa'nı tamamıyla bitirdi. Sparta'nın aktifinde hazırda 2-2'nin olduğunu görürük. Clay'in ecekibi ise 2 nəfərlə yola devam edəcək. Oyun artıq 21 dəqiqəsi arxada qalıb. Rock School Nox'dan Samir'e düşürdü. M24'də səhv etməmsə. Nox həkimin alaca 2 oyuncu Samir və Sparta baygın vəziyyətədir. Rox kapitan kim tərəfindən düşürdüldü? Clay Small ekstradan Masudun ağından etdi və görək rəqibini bitirə biləcək. Nastok komandalaşına doğru artıq yaxınlaşır son anda. Xeyr, qaldıra bilmədi Smail özünün ikinci komandasının 5-ci kilini qazanıb. Buz isə Islayn'ı əl bombası ilə tamamilə bitirdi. Grand Fire ekibi isə artıq bir itki verib Knight tamamilə bitirilmişdi az öncə. 6 kilə yola davam edirlər. Circle'a baxsaq əgər görək ki bir çox komanda oyun alanının kənarındadır və fikir verirsiniz əgər özə bir-birlərinə çox yaxındır bu komandalar. Təbii ki maşın olanlar rahat bir şəkildə oynanan içərisində öz yerlərini tutacaqlar, çünki hal-hazırda circle demək olar ki boşdur, xüsusilə mərkəz tərəflər daha çox boşdur. Ekstra nələr baş verdi. ISO Ventus və Nastoku maşını partadaraq rəqibi mübahisədən kənarlaşdırdı. Ekstra ekibi 11-ci olaraq öz oyunu sonlandırır. Fobi ekibindən Hart Assassin Aliyev tərəfindən bitirildi. Ninja ayaqda olan son Fobi oyuncusudur. Yayını bəyənən uşaqlar Flexi bu arada Illuminati'ni düşürdüb T7 ekibindən. Pagasano'da FL5'dan Relax'ın aqdatı Nox Samir'de Assassin'dan Aliyev düşdü. Hal-hazırda Sorgul'un bir çox istiqamətində fightlar baş verir. Redox tamamilə bitiriləcək. Clay Grizzin Redox'u bitirə bilir. Buz Robin hədəf ola bilər ki Buz özü də Nox Sports səhv etməmsə bir granitli rəqibin 3 oyuncunun bazidən kənarlaşdırdı. Tam olaraq anlaya bilmədik nələrə baş verir orada. Rabi Pualev tərəfindən düşürdülür. Rabi çox bir ehtimal ki bitiriləcək. Bir mərmi kifayət edər orada. Rabi öz oyununu sonlandırsın. Nox ekibi oyuncular artıq bir itki verib Borsa Crazy düşürdü Rox ekibindən. Pualev də Nox'dan Samir'in aqdan edib. Pua ekibi də Nox'lar bir-birinə bir qədər yaxındı ki Bors For Deadly Sins ekibi gözünün önündə Borsun kulübəyə daxil oldu ki edəcək heç bir şey yoxdur. Sparta və Bors 2 nəfər olaraq yola davam edir. Smile də bu arada tək qalıb. Smile artıq oyun alanı öz oyunu sonlanacaq. Clay Enerji ekibi 5-ci olaraq öz mübarizəsini sonlandırdı. Pua Aliyev dərhal oyun alanına daxil olmadılar. Playzone Pua Rahimov Pua Rahimi düşürdür. Pua ekibi oyuncuları
oyun alanı öz oyunu sonlandırdı ki Rockstar'dan da artık bir oyuncu ayaqdadı ki kapitan dərhal digər komanda yoldaşlarını qaldırmalıdır. Buna kifayət qədər vaxtı var. Ninja tək qalmasına baxmayaraq komandasını ən azı 3-cü sıraya qədər gətirib çıxara bildi. Ninja yenidən Rocks klutuşudur ki kapitan yenicə yerdən komanda yoldaşını qaldırmışdı. Bir daha qaldırmağa məcbur oldu. For Deadly Sins ekibi isə hələ ki hadisələrin gedişatını kənardan izləyir. İki komandanın bir-birlərinin bitirməsini gözləyirlər. Cole dərhal canını yeniləməlidir. Kapitan çətin vəziyyətdədir. Artıq For Deadly Sins ekibini günün ilk oyunu qalibi saymaq olar. Avantajlı bir vəziyyətdədirlər. Çox avantajlı bir vəziyyətdədirlər. Kapitan da çox böyük olacaq. Onu sonlandıracaq və həm sayı avantajı var idi, həm də komanda oyun alanda öz yerini tutmuşdu və rəqib də bunların şansından sadəcə bir-birlərinə atəş açırdılar və rahat bir şəkildə For Deadly Sins ekibi toplam 6 killə günün ilk oyunun qalibi olur. Biz fasiliyə ayrılaq. Sizsə yayını bəyənməyi unutmayın uşaqlar. Mütləq şəkildə yayını bəyənək və daha sonra təxminən bir 10 dəqiqə sonra Miramar xəritəsində görüşərik. Hələlik.
Thank you.
Miramar haritasında hoş gördük herkesi. 16 komanda 64 oyuncunun iştirakıyla oyun start götürür. İki komanda 10 günlük ban oldu, 2 nəfərlə slotlarında 2 nəfər var idi hər iki komandanın, həm donlar həm də Team 7 ekibinin. Bu da qaydalara ziddi, birbaşa ban səbəbidir və 10 günlük uzaqlaşdırılır hər iki komanda. El Pozo bölgəsində hal-hazırda 2 komandanın olduğunu görürük. Hələ ki bir çox komanda eniş etmədiyi üçün başqa bölgələrdə sıxlığın olub olmadığını tam olaraq ayırt edə bilmirik. Amma yeni circle verildi. Los Leones, Impala, La Bendita, Minas Generalis, Junkyard, Graveyard, Puerto Paraiso kimi bölgələr tam olaraq bu circle'ın içərisindədir. Pekado bölgəsində Circle'dan saymaq olar. Burada Knight Grand Fire ekibinden tekdir bu bölgede. Komandolaşları bir xeyli uzaqlıqdadır. Lev Ultio Rocks'dan kapitanı düşürdü bilib. Artık kapitan tamamıyla Ultio tarafından bitirildi. Rocks ekibi 3 nöfer olarak yola devam edecek. Cool, Chapay ve Crazy. Lev'in diğer oyuncusu bir kadar uzaqdadır Heyderli komandolaşlarından. Erken bir fight izleyebildik. Valle de Mar bölgesinde hal-hazırda her iki komanda arasında bir fight baş verebilir. El Pozo bölgesinde F-35'lerle hal-hazırda Anox ekipleri birbirlerine çok yakında. Exodan Ventus burada Ranger ekibine legendi düşürdü, keçer o bölgeye. Los Leones bölgesi. Baxmayaraq ki sadece iki komanda bu bölgeye doğru yol aldı, ama kifayet kadar geniş araziye sahip olan bir bölgede komandalar birbirlerini tapa bildiler. Rahat bir şekilde Ventus daha bir oyuncu bu sefer Grammar'ı düşürdü ki Grinch ve Magot iki nefer olarak her artık legend kaldırılacak. Grammar'da çok bir ihtimal komandalaşlar tarafından kalacak. Ekstra Svaksa mövqədə işinə yol verir. Grinch'in nastoku düşürdür. Grinch'in canı alası da birdir, fikir verir sizə. Daha doğrusu yoxdur canı.
Ekstra Masut legendi. Yeniden düşürdü Grange. Canlı yediye bildi. Karşı tarafta ise sacanlar. Stok baygındı. Masut çok uzaklardan desteği vermeye çalışır. Ventus da artık yakınlaşır. Ventus. Grange'i düşürdü. Magot ayaklanan son oyuncudur artık. Bir oyuncunu bitirdi. Ventus. Lefeydeli bu arada Roxclaw Granate ile düşürdü. Bizim görmediğimiz bölgede Valedemar bölgesinde. Grammar da artık bitirdi Magot tam olarak. Geriye kalan son oyuncu da Ahmet. Teşekkürler 50 ulduz için. Var ol. Cibin dolu olsun sifte senden. Arkadaşlar. İçiniz rahat olsun, ben artık milyonerim. Ventus var Masut. Ventus 2 Masut 1 kille hayatta kaldı bu fight'ta Magot hele de uzaqlaşmağa şansı var. Uzaqlaşa bilər buradan komandasına daha çox sıralama xalı kazandırmaq adına. Bu arada Rox ekibindən baygın vəziyyətdə olan oyunçunun aqibəti nə yerdə qalıb? Heydərli artıq rəqibini bitirərək özünün ilk komandasının ikinci killini kazanıb. Çapay və Crazy. İki nəfər daha hazırda bu komanda. Rox komandası. Lezinin mövqeyinə fikir verin. Çapayı. Beril 4x'den düşür de bildi. Crazy. Artık yola tək devam etme məcburiyyətində kalacak. Çünkü komandalaşını heç cür bu vəziyyətdə kaldıra bilməz artık. Lev oyuncular da rəqibin üzerine doğru raşlayır. Crazy'nin geri çıkmadan başka çarəsi yoxdur. Tamamıyla bitirdi rəqibi. Crazy artık geri çıxır bu bölgede. Bir-birlerine yaxın olan komandalar arasında hələ də Los Leones bölgəsində Ranger ekibi ile X-ray ekibi mövcuddur ki, ama Rangers ekibinden hal-hazırda sadece geriye bir oyuncu kalıb, o da çok büyük ihtimal uzaqlaşacaq. Oyunumuzun artık 8 dakikası arxada kalmaq üzere geride koyduğumuz bu müddət ərzində hələ ki heç bir komanda tam olarak oyunu sonlandırmayıb Miramar xəritəsində, ama iki komanda var ki onlar ümidlerini bir oyuncuya bağlayıb. Rox ekibindən Crazy, Ranger ekibindən Magot. Ekstra Masut Magot tərəfindən düşürdülə bilərdi. Ventus da gördü burada Magot. Məncə risk etməyə dəyməz, geri çıxmalıdır burada. Dərhal geri çıxıb uzaqlaşsa daha məqsədə uyğun olar. Artık 10-cu dəqiqəyə keçid alırıq. Hələ də hər hansısa bir komanda öz oyunu sonlandırmayıb. Los Leones mərkəzi oyun alanı var. Impalanda oyun alanın mərkəzi bölgələrindən biri adlandırmaq olar. Çünki belə görünür. Impala bölgəsi daha çox mərkəz olaraq qiymətləndirilə bilər. Və Circle'ın ağızda 3-də 1 hissəsi suyla əhatə olunub. Bu da komandaların bir qədər işini əngəllə sala bilər. Amma Los Leones bölgəsi kifayət qədər qonaq qəbul edə biləcək evlərə sahibdir. Yüksək mərtəbəli evlərə. Lev Holly burada. Əhməd təşəkkürlər bir daha 50 ulduz üçün. Lev ekibi.
Nox ekibindən borcu səhv etməmsə bitirilər əcaf meymun səhv fobiyadan ninjanın infazını reallaşdırır. Nox, Rabi. Level oyuncularıyla ətrafında tək dalazıda komanda yoldaşlar dərhal dəstəyə gəlməldi. Ultio Rabi ilə üzə qələblər Heydəli də dəstəyə gəldi. Rabinin uzaqlaşması üçün fürsəti var burada. Heydərli. Rabinin düşünsə də Ultio komandırlaşı Heydərlini sığortalıya bildi bu epizodda və Ultio özünün ikinci komandasının 5-ci kill xalını qazandı. Hələ ki itki vermədən Lev ekibi yola davam edir və hal-hazırda oyunun ən çox kill almış komandasıdır. 5 killə bu siyahıya başçılıq edir. Effort 5, Starman. Oyun alanına düşdü bu arada. Belə erkən bir vaxtda play zona düşməyə səhv etməmsə AFK-dır. Bağlantı problemi var Starman'ın. Xeyr, hal-hazırda hərəkət edir. Niyə görə komanda yoldaşları Starman'ı atıb gedib tam olaraq. Anlam veremedim. Hər nəsə ki, F-35-lər çox böyük ehtimal 3 oyuncu ilə yola davam edəcək, komandalaşlarından çox uzaqdadır. Fikir verirsiniz əgər. El Pozo bölgəsində də hal-hazırda. Xoş gəldin, abi! Oyunumuzun 13 dəqiqəsi olmasına baxmayaraq, daha doğrusu 13-cü dəqiqəsində olmamıza baxmayaraq, hələ də heç bir komanda öz oyunu sonlandırmayıb. Yavaş-yavaş komandalar oyun alanı içərisində öz yerlərini tutular. Lev X ekibindən Vresley Pua'dan rəhmi düşürdür. Vizox və Vresley Pua federal tərəfindən knockdown olur. Keçək dərhal Pua'larla Lev X ekibinin fightına Qasanov Warlock'da knockdown etdi. Warlock spiyat olan son Lev X oyuncudur. Pua Aliyev rəqibin son qalmış oyuncusunda bitirərək Lev X ekibini barizədən uzaqlaşdırdı 16-cı olaraq. Bu ekip bu arada kimlə bir fay içərisində Asasinlərlə. Assassin ekibinin oyuncularını uzaqdan Dalyal Brother Lev Heydərli Clay Barbosa'nı tamamilə bitirdi. Clay Enerji ekibi artıq bir oyuncularını itirib. Nox Samir isə Lev Holly'ni knockdown etdi. Ultioda Nox Samir'i cavab əmləsə düşürdərək bitirdilər ki Lev ekibi artıq 7-ci kilini qazanıb. Holly dərhal Ultio tərəfindən qaldırılacaq. Clay Enerji ekibi oyunculara artıq uzaqlaşır fighting etdiyi bölgədən. İnşallah zəhmət olmasa yayını hələ də bəyənməyən varsa bir dənə yüngül oraya layiq qoysun. Yeni Circle'da tam olaraq Puerto Paraiso bölgəsinə doğru daralacaq ki, hələ ki bu bölgədə heç bir komanda yoxdur, fikir verirsiniz əgər komandaların
əksəriyyəti hal-hazırda Circle-un kənarındadır və oynananla daxil olmağa çalışacaq. Arkadaşlar, Cavidan təşəkkürlər. Əlli olduzsun. İçiniz rahat olsun, ben artık milyonerim. Puerto Paraíso bölgəsində artıq Four Deadly Sins ekibi yerləşdi. Keçən oyunumuzun 6-2 ilə qalib olmuş bu komanda Anx ekibindən Sabo da artıq rəqibə çox yaxındır bu arada. Mr. Spy ilə birlikdə rəqibə yaxınlaşdı artıq digər komandadaşlar da Anx ekibinin yanındadır. Komanda 47 oyuncu ilə yolumuza davam edir. Eastline Nabi tərəfindən düşürdülür. Nabi Eastline'in İvazını reallaşdı. Heç bir şans vermədi bu episodda. Anx ekibi 3 nəfər ilə yola davam edəcək. Nabi özünün iç komandasının ikinci kilini bu yolla qazanmış oldu. Hələ də Fobi ekibindən oynananla bu arada Nox Sparta Süleymanov tərəfindən səhv etmirəmsə tamamilə bitirildi, xeyr. Buz və ya Flexi ikisindən bir tərəfindən bitirildi. Nox ekibi, Nox Men ekibi artıq öz oyunu sonlandırıb. Grand Fire ekibi isə hələ 2-2 ilə itki vermədən yola davam edir. Bu arada Fobia'dan Hard F35'dan Combat'ı düşürdü. Combat Hard tərəfindən tamamilə bitirildi. Viper və Youngboy artıq 2 nəfər olaraq yola davam edəcək. Pan ekibi ilə bir fay içərisinə gələ bilər. Onların olduğu ərazinin çox yaxınından keçib gedirdilər ki maşının canı çox azdır. 2-3 mərmi kifayət edər ki burada maşın partlasın. Diqqətli olmaq lazımdır F-35 oyuncuları. Canlarını yaxa qurtara bildilər bu episodda. Levlesi bu arada ekstradan Fox'u düşünürüm 1014 ile. Ekstra ekibi ile Levler üzeri. Bu arada Pan ekibindən artıq geriyə sadəcə Elon qalıb. Fobi ekibi ilə üzrədir Elon. Artıq rəqibin üzərinə doğru rushlayır. Hard və Burzum eləcə də Titan da ayağa qalxıb burada səhvə yol verir. Səhvə yol verdi. Yəni oyunçu komandalaşları bayılıb tamamilə bitirilib və M16 ilə rəqibin üzərinə açıqdan gedirsən 3 nəfərə qarşı. Yəni, həqiqətən çox anlam verəmədiyim bir vəziyyətdir. Pualiyev Angstan Lusara düşürdür. Sabo İsonu tamamilə bitirdi. Sabo özdə Pualiyev tərəfindən artıq bitirilib. Pualar 6 kilə itki vermədən yola davam edir. Yeni Circle artıq verilib ki, komandaların böyük əksəriyyəti bu oyun alanının içərisindədir. Fobi ekibi oyun alanında ən uzaqlıqda olan komandadır. F-35-də də çox böyük ehtimal artıq yaxınlaşacaq. 10 komanda, 33 oyuncular yolumuza davam edirik. Slov Evil düşürdülüb rəqbi tərəfindən. Clay Hardboy isə bu alevi tamamilə bitirdi. Clay enerji ekibi 2-2-ni qazana bildi. Puarəhim isə Hardboy tərəfindən kralı ilə düşürdü Hardboy'un.
Granit cəhdi uğurlu alındı. İkinci cəhdi görək. Xeyr. Bu səfər uğursuz alındı. Rəhim dərhal qaldırılmalıdır. Bir Sasilovdan Lone Wolf'u düşürdür. Assassin ekibinden bir Lone Wolf tamamıyla bitirdi. Evil yerden kaldırılıp Rise ve FX ve Evil 3 sefer olarak yola devam edir. Şuala yayını beğenin. Rise bu arada Dük tarafından, xeyr, Swag tarafından düşürdülür ki necə oldu? D-Dragon'ın canını MK'yla bir xeyli ölçüde azaldmışdı. Evil komanda yoldaşını kaldırmalıdır smoke bombalarını kömüyle. Uzaqlardan ise VFXP Slow Evil'ın komanda yoldaşının kaldırmasına kömüy etməlidir. Hoş geldin abi. Grand Fire ekibler üzledi. Bu çatı flanklere flexini düşürdü. Lazy Molotov'la rəqibin İki oyuncusunu düşürür Ventus burada. Holy nə laf olur. Lazy tamamilə bitirildi. Holy canını yenilir. Heydərli Süleymanovla üzlədi. Süleymanov düşürdülür. Ultio son nöqtəni qoya bildi. Bu episodda Heydərli dərhal qaldırılacaq. Lazy tamamıyla bitirildi. Yetti komanda 21 oyuncuyla yola devam edir artık. Oyunumuzun 24 dakikası arkada kalan bir ekstra ekibi heç bir şans vermedi bir Aliyev Assassin ekibinden geri kalan son oyuncudur ve oyun alanı kənarındadır, hal-hazırda oyun alanına daxil olabildi. Apua Qasanov soldan Evil'ı düşürür tamamıyla bitirdi. Minion 4 ile Qasanov artık 4 kill ile yadda kalıb. Komandasının aldığı 8-ci killdir. Clay Smile ise özünün ilk komandasını 3-cü killini kazanır. Fobi ekibi artık öz oyunu sonlandırır. Apua Rahim VFXP'ni düşürdə bilib. Rise'la üzlədi. Rise Slovic Spain oyuncularından ayağda olan son oyuncudur. Oyun alanına girməyə məcburiyyətindədir. Bu Qasanovun bir canı var hal-hazırda. Bir mərmi kifayət edir ki burada Qasanov düşürdürsün bu mərmi. Clay Hardboy'dan geldi. Hardboy özü açıda yaxalandı. Rise tərəfindən Qasanovun killində öz aktivinə yazdıra bilər, amma seçim etmədi burada. VFXP'ni qaldırmalıdır. Rəhim rəqimin son ayaqda olan iki oyuncu daha doğrusu son oyuncusunu bitirdi və iki oyuncusunun ikisinin killi də azda Rəhimin aktivinə yazıldı. Çünki
digər oyuncusunda rəhimi düşürdümüşdü rəhim alazıda. Ayaqdılan son oyuncudur. Ulti 6 kill həyatda qalıb. Holy tamamilə bitirildi. Heydərli də baygındı. 11 kill Live ekibi. Elə ki yaxşı kill sayına sahibdir. Heydərli tamamilə Masud tərəfindən bitirildi. Ekstra ekibi itki verməyən yeganə ekibdir. Əliyev burada ekstra oyuncularını görsə də hələ ki atəş açmır. İki oyuncunu düşürdü burada Assassin'dan Əliyev. İkisinin də dərhal bitirir. Rəqbin daha bir oyuncusu non-stop-da düşürdü bir də Əliyev. Ekstra ekibinə bəla oldu Əliyev. Özə playzona öz oyunu sonlandırdı. Həqiqətən ekstra oyuncularının başına bəl oldu ki, bu da puaların bir qədər rəqbə qarşı üstün vəziyyət olmasını gətirib çıxardı ki, federal ayaqlanan artıq son oyuncu da ekstra svaqla üzədi. Svaq son nöqtəni qoydu Lev, Ultio və Svaq. İki nəfər hal-hazırda qalib olmaq uğruna mübarizə aparacaq ekstra ekibi ilə Lev ekibi. Aramıza hoş gəldin abi. Svaqın canını azalda bilmişdi. Ultio son nöqtəni qoydu. 7 killə hətta qaldı. Ultio Lev ekibi. Səhv etmirəmsə 12 killə. 12 killə günün ikinci oyunun qalibi oldu, amma açıq etiraf edeyim ki, Levlərin qalib olmasında ən böyük pay sahibi son nöqtədə o Assassin'dan Əliyev ekstra ekibindən 3 oyuncunu bitirdi. Burada həqiqətən şans yaratmışdı digər ekiplərə. Eləcə də bu ekibi də qalib ola bilərdi ki, federal son anda Svaq tərəfindən bitirildi. Və şans gəldi. Lev ekibinə düşdü və Ultio bu şansı əldən vermədi. Biz isə fasiliyə ayrılaq. Daha sonra sanon xəritəsində görüşəcəyik. Yayını zəhmət olmasa bəyənin uşaqlar. Qəşəy maraqlı oyunlar gedir. Yayını bəyənin, bizə dəstək olun. Var olun, sağ olun. 10 dəqiqədən sonra görüşərik.
Bəli, çox xahiş edirəm. Kim 3 nəfər girəcəksə qabağından desin, yəni gözləməyəcəm. Vallahi gözləməyəcəm. Sonra mən deməyim ki, niyə gözləmədiniz? Yəni bu qarşı sizin oyunçularınızı 3 dəqiqədə gözləyirik, gəlmir. 3 nəfərlə girsiz, sonra başlatdım. Günün 3-cü oyunu Sanon xəritəsində 16 komanda 63 oyunçunun iştirakı ilə start götürdü. Slovik Spain oyunçuları 3 nəfərlə oyuna start verdi. Geridə qalan digər komandalar full heyətlə mübarizə aparır. Uğurlar, bütün komandalar yenə Sanok xəritəsinin lənətə gəlmiş o render buglarını görməmək üçün xəritəni açıq saxlayaq, bütün komandalar geri eniş eləsin ondan sonra. Göstərərik fightları. Artıq yerə enər enməz. Bir oyunçu öz oyunu sonlandı. Kimdir bu oyunçu? Slov. X-Men ekibindən Ryze idi bu. Assassin ekibindən digər tərəfindən tamamilə bitirilib. Youngboy'da birini tamamilə bitirdi ki, hal-hazırda. Nələr baş verir? Kombatda Aliyevi düşürdük. Didin tanı bir xeyli üstü. Asıl Stain. Artıq ayaqda olan son Assassin oyuncusudur. Lev, Warlock, Lev X ekibindən daha doğrusu. Warlocks, P. Clanage ekibindən Barbosanı düşürdü, səhv etmirəmsə, bəli. Cavab həmləsi ilə Vresli düşürülmüşdü ki, Vresli artıq yerdən qaldırılıb. Lev X ekibi, Ranant Rich ekibinin eyni ekibdir sadəcə. Ekib olaraq bizə qatıldılar. Camp Bravo bölgəsində hal-hazırda hər iki komanda arasında bir fight baş verir, hələ ki iki komandadan da İtki yoxdur.
Slov, VFXP. Səhv etmirəmsə, bəli, Assassin ekibindən son qalmış oyuncu Stain'i bitirərək komandanı 16-cı olaraq uzaqlaşdırdı. Tamam Vigar, tamam qardaş. Aramıza hoş geldin abi. Yəni mən hər adamı durub hər dəfə mən xoşum gəlmir də, yəni zəng eləyim. Qardaş, yəni siz zəng eləməlisiniz. Siz demək xəbərdarlıq eləməlisiniz. Səni başa düşürəm, sən indi işdəsən. Yəni sizdən biri heç olmasa Discordda yazmalıdır. Bir şeylər eləməlidir ki, mən yəni hörmət eləyib 3 dəqiqə gözləyirəm qardaş. Mən gözləməməliyəm. Vallahi gözləməməliyəm 3 dəqiqə. Elə 1 dəqiqə də gözləməməliyəm. Vaxt olan kimi başlamalıyam. Yəni dedik insanlıq alıdır. Gözləyə eləyə, amma görsən alınmır. Apuagasonov Noxdan Spartanı düşürdür. Sən 2 dəqiqə gözləyən vaxtı vaxtında gələn birini atsa, sonra mənə oyunu başladığında problem olacaq. Mənə deyəcək, mən vaxtında gəlmişdim. Niyə atırsın? Niyə filan kəsə görə mən oyunla oynamamalıyam? Ya, belə şeyləri nəzərə alın. Nox ekibindən artıq 2 oyuncu tamamilə bitirildi. Federal hər 2 oyuncunun ifasını reallaşdırdı. 1-2 qazan oldu ki, Federal aktiv nəyidir ki, burada Rabi düşür deməyə borclu idi. Ən azı bir oyuncunu Qasanov Samir tərəfindən. Az qala bitiriləcəkdi ki. Rəhim də burada cavab həmlələri ilə. Bu arada Federal Nox Samir tərəfindən düşürdülür. Samir özü də Baygın Rabəyə olan son oyuncu da Live Lazy. Flobiyadan harda tamamilə bitirdi. Rəhim məsuliyyəti özlərinə qədər götürdü. Çox açıdan rəqibi Raşid ki, Qasanov canlı bir qalmasına baxmayaraq. Nox main ekibindən son qalmış oyuncu Rabini bitirə bildi Lazy. Flobiya ekibindən harda tamamilə bitirərək komandasını və özünün ikilini qazanıb. Bootcamp bölgəsi boşdur hazırda. Heç bir komanda yoxdur bu bölgədə. Bir dəqiqə. Bu da belə həll oldu. Ford ilə Sins ekibindən West Viper'ı düşürdərək tamamilə bitirdi. F-35 ekib artıq bir itki verib və 2 killə yadda qalıb West rəqibi bir oyuncu tamamilə bitirə bildi. Tatmok bölgəsinin ətrafında 2 komanda arasında fight gedir. Yon boy açıqda yaxalana bilər West tərəfindən. Çox açıqda. Çox riskə yol verdi ki burada. Bununla nəticəsi olaraq Yon boy hal-hazırda baygın vəziyyətdədir. Artıq keçid verməyəcəklər rəqibə. Physics Clay Gruzin tərəfindən düşürdülüb smoke bombalarının köməyi ilə. Starman komandalaşını qaldırmağa çalışır. Starman canına fikir verin. 4 oyuncu prefire yolladı. Kombatda düşürdülüb. Alası da Starman ayaqlanan son oyuncudur. Biter. Komandalaşını daşın arxasında qaldıra biləcək. Amma çox çətin bir vəziyyətdədir F-35 oyuncuları. Ranger ekibi isə Ford Edilson ekibini arxalaya bilər.
Bak bu bir kadar. Bu arada Holly Fob ekibinden Crux'ı düşürdüler tamamıyla. Bitirdi ki Burzum ve Ninja. İki nəfər olarak yola devam edecek. Nabi burada Young Boy tamamıyla. Bitirdi ki Clay Cruzina, Lev Warlocks bir tarafından düşürdülüb. Başa düştüm mü qarı? Başa düştüm. Olan şeydi. Cruzin tamamıyla bitirildi. Süleyman'a burada lazerini düşürdür. Holly ise cevap hamlesiyle Süleyman'a bu düşürdü. Bildi ki Grand Fire ekibi yine levlerle üzerinde Slov ürəkdir deyib ve 100 ulduz gönderib Lala. Teşekkürler, cibimde olsun. Lev ekibi ağızda 2 oyuncu baygını Grand Fire ekibinden ağızda tek Süleyman'a baygını Holly rəqibi açıqda yaxalıya bilərdi. Flex'in canı bir xeyli ölçüde azaltdı. Ultio komandolaşlar tarafından kaldırılır. Holly canını yeniledi. Süleymanov hazırda Knight tarafından kaldırılır. Clay Hata Lev'dan. Lev X ekibinden Wrestling'i düşürdü. Puz ise Heyderli'nin knockdown ihtiyacı hazırda. Lazy dərhal komandolaşını kaldırır. Miramar haritasında Lev ekibi Grand Fire ekibinin bazen uzaqlaşdırmış görür bu sefer necə olacaq. Hələ ki heç bir komandadan itki yoxdur. Grand Fire ekibi də kifayət qədər yaxşı ekibdir. Warlocks bir Barbosa'nı düşürdü. Hardboy'da knockdown eləyib ki hal-hazırda bir oyuncu Xata ayakta olan son oyuncudur. Bir oyuncunda düşürdülerek tamamıyla bitirəcək çox böyük ehtimal. Warlocks bilə Xata üzcədi. Xata canının bir qalmasına baxmayaraq rəqibin son ayakta olan iki oyuncusunda bitirə bildi və hər 4 killin 4-ü də Xatanın aktivliyi yazıldı. Barbosa'nı yerdən qaldıracaq. Əhsən Xata yaxşı təsir bağışladı bu fightda. Hal-hazırda oyunumuzun 13 dəqiqəsi arxada qalır. Bu ekibi tam olarak Circle'ın mərkəzi bölgəsindən Silent Bahamut bölgəsinin ətrafında olan evlərdə qərarlaşıb. Angst Loser Rain ekibindən Grinch'i düşürdü. Legend'dən karşı hämle Eastline'in canı bir xeyli özü azalda bilmişdi ki Loser'da düşürdü bildi Legend. Eisenberg yeni oyuncudur. Geride koyduğumuz iki haritada bu oyuncunu görmemiştik. Angst ekibi hal-hazırda Loser'da yerden kaldıra bildi, canını yeniləyə bilib. Clay Hata play zona düşdü səhv etmirəmsə. Necə olur? Səhv etmirəmsə, Bampen oyuncuları
Xatanın canını birə qədər endirdilər və play zone. Play zona düşmüşdü Xata və Lucky Bot səhv etməmsə rəqibin bəli killini öz aktivinə yazdıra bildi. Barbossa ayrılan son oyuncudur, artıq geri çıxmağa məcbur olur. Aclaf Meymusa Reyn ekibindən Heisenberg'i düşür də bilib. Heisenberg Grinch tərəfindən qaldırılacaq. Roxan Crazy bu tərəfindən düşülür. Ekstra Nastok isə ison tamamilə bitirərək həm özünün həm komandasının 2 xalını qazandı. Grand Fire ekibi də 1 fight içərisindədir ki, Buz rəqibi Granite-də düşürdə bilmişdi. Rox ekibindən hal-hazırda. Buz səhv elədi ki, Çabay tərəfindən düşürdüldü ki, Rox ekibindən hal-hazırda. Crazy dərhal qaldırılmalıdır. Komandalaşı onu can az olmasına baxmayaraq qaldırır. Çapay özü də alazda kitdən, first aid-dən istifadə edərək canını yeniləməlidir. Extra Ventus Vesi tamamilə bitirir. Flaco da Angstan Eastline-in adlan eləyib. Flaco Lucer da düşürdü. Oyun əvvəllərindən 2 nəfər qalmalarına baxmayaraq hələ də yola davam edir. Flaco burada açıqdan qaçdı, səhvə yol verdi ki Mr. Spy tərəfindən düşürdüldü. VFXP Flakonu qaldırmağa çalışacaq. Reyn ekibində başı dərddədir. Legendə yaxud olan son oyuncudur. Grammar və Grinch Baygın və əslə Barbossa isə Lucky Bot'u düşürdür. Grinch Playzone zonu solandırır. Grammar'da eyni aqibəti yaşadı komanda yoldaşı kimi. Barbossa Playzone'a barzəni solandırdı. Rox ekibinin oyuncuları da artıq yavaş yavaş oynalanla. Knockdown olurlar. Flaco tamamilə bitirildi. FFXP Pualiyev tərəfindən açıqda yaxalandı. Pua ekibi 6-cı killini qazandı Pualiyevin sayəsində. 9 komanda 25 oyunçular artıq yola davam edirik. Pua Rahim Lucky Bot'u düşürdü. Frozen'a nakdan etmişdi ki Lucer arxadan Sabo'da bu arada Federal'ı düşürdür. Arxalandı. Bu ekibinin oyuncuları Aliyev və Qasanov artıq Federal tamamilə bitirilib. Angst ekibi tərəfindən Sabo səhv etdirməsə burada bir kilo zaktirmə yazdı. Xeyr, Rəhimi bitirən Süleymanov oldu. Grand Fire ekibindən Süleymanov. Lev Ultra Extra'dan Masudunak dağını etdi. Yenə iki güclü ekib üz-üzədir. Svaq rəqibi bir oyuncunu düşürdü, bilsə də Heydərli Svaq'ı düşürdür yaxın məsafədən. Ekstra ekibindən Ventus Heydərli son nöqtəni qoydu. Ekstra ekibi öz oyununu sonlandırdı. Levlər tərəfindən Levlər bu fightdə heç bir itki vermədi. Burzumu düşürdə bildi Lazy. Yayını bəyinə inşallah zəhmət olmasa. Ninja oradan çıxmaq məcburiyyətindədir artıq. Lazy.
səhvə yol verdi ki, burada ninja tərəfindən düşürdüldü. Komanda yoldaşları digər tərəfdə fight eləyir. Lazy isə öz kefində başqa tərəfdə başqa oyuncularla fight eləyir. Bax Cavid, buna görə sən zamanında qalırsan. Beş komanda, 11 oyuncuyla yola devam edirik. Burzum da artık yerden kaldırılır. Bu da demektir ki, Lazy'nin kili gelmeyecek ama oyun alanına düşebilir Burzum. Hey canım, tam olarak fullayabildi. Hele ki sağ üstünlüğü levlerin tarafındadır. Oyun avantajı ise oyun alan avantajı da levlerin tarafındadır. Ultio ve Holy artık oyun alanın içerisinde öz yerlerini tutabilirler ki, Holy'den bir granit cahdi. Fobi oyuncularına doğru. Ulti burada səhvə yol verir. Ninja düşürsə də arxasında rəqibi var. Xeyr. Mən zənn etdim ki arxasındaydı rəqibi. Səndimə təpənin alt hissəsindəymiş. Elə görsəndi bir an önce. Ulti yaxşı oynadı bu episodda ikisinə. Yaxın məsafədən bir rəqibini düşürsə də orada Rox ekibi, Rox School Angs ekibinə sabonlardan etdi. Kapitan da Heydərli tərəfindən düşürdülür. Heydərli Lucerna dəf olur bu arada Rox School'da. Heydərli bitirməyə çalışırdı ki Holy buna imkan vermədi. Angs ekibinə artıq Lucer ayaqdılan son oyuncudur. Ultio səhv etməmişsə bəli, tək qalıb Lucer və Ultio. Ultio yenidən komandasına ikinci dəfə win gətirə bilər, amma komanda yoldaşlarında əgər fürsət tapıb qaldıra bilsə, Lucer oyun alanının içərisindədir. Ultio da yavaş yavaş daxil olmalıdır. Bundan öncəki oyunda Miramar xəritəsində Ultio komandasına qalibiyyəti gətirən son vuruşu edə bilmişdi ki, görək bu səfər necə olacaq. 11 killə win almağa yaxındır Lev ekibi, Angs ekibi də. Holy burada. Əslində Holy'ni biraz oyun alanın içərisində daxil ola bilsə qaldırmaq mümkün ola bilərdi, sisləri çox olsaydı. Rəqibi görməyə çalışır. Lucer son anda fərq etdi. Ultiya yaxın məsafədən mikro uzus ilə rəqibi bitirə bildi. Ultiya artıq 11 killə Lev ekibi qalibiyyət əldə etdi. Rivaldo deformamaş justo evez nao partir vay serpe. Hola hola Rivaldo hola. Nə deyir ala bu? Xəstə də nədir bu? Balaca uşaqdır. İkinci vini Arcıl Lev ekibi. Qazandı. Bir səfasilə ayrılıq, daha sonra günün son oyununda Erangel xəritəsində görüşəcəyik. Hələlik özünüzə yaxşı baxın.
Deyir Erivaldo daha ədalətli və sən tərk etmirsən mənim üçün olacaq başa düşmədim. Günün son oyunu yenə Erangel xəritəsində 16 komanda 60-13 üçünçlər start götürdü. Bu səfər Assassin ekibindən bir nəfər öz komanda yoldaşlarını 3 nəfər olaraq oyuna start verməyə məcbur bıraxdı ki geride kalan diğer komandalar Fulayet'de oyuna start verip Navarepnoy'dan tam olarak Severni bölgesine doğru uzanan bir uçak rotasiyası var. Komandaların bir çoxunun işine yarayacak bir uçak rotasiyasıdır. Demek olar ki Primorsk Kuali bölgelere xaric xəritənin istənilən bölgəsinə çox yaxınına uçmaq olar. Onsuz da Primorsk və Kuvari kimi bölgələr bir çox komandanın seçmədiyi bir bölgələrdir. Çünki mərkəzdə bir sorklu var ki, bu da komandaların, demək olar ki, bir çoxunun işinə yarayacaq bir şəkildə sorklu verildi. Heç bir problem yoxdur komandalar oyun alanına girmək üçün hər hansısa bir problem yaşamayacaq. Həqiqətən, həm uçaq rotasiyası, həm də ilk sorklu komandaların bir çoxunun işinə yarayacaq. Xatırlısıysa, ilk Erangel xəritəsində sadəcə 2 komanda oynanan ilk circle'da 2 komanda oynananın içərisində də geridə qalan bütün komandalar kənardaydı ki artıq tam əksi bu arada Extra Ventus Rend ekibindən Grinch'i düşürdür. Grinch artıq tamamilə bitirilib Extra Ventus tərəfindən. Heisenberg Nastoku açıqda yaxalaya bilərdi, amma nədənsə atəş açmadı. Heisenberg ekstra masu tərəfindən düşürdüldü. Legend uzaqlaşmaq məcburiyyətində qalır. Masuddan granit həlməsi Legend tamamilə bitirildi bu arada. Magot ayaqlanan son oyuncudur.
Ranger ekibinden. Hoş geldin abi. Hələ keç bir komandoz oyunu sonlandırmayıb artıq 5 dəqiqəni yavaş-yavaş arxada qoymaq üzrəyik bu arada. Slovik, Spain ekibi ilə Clay Energy ekibləri hal-hazırda Pachinki bölgəsində də hər iki komanda arasında erkən bir fight, main fighti, daha doğrusu erkən sayılmaz artıq 5 dəqiqə oyunda arxada qalıb, main fighti baş verə bilər. Və ya bir-birləri ilə toxunmadan da hər iki komanda buranı tərk edə bilər, görək nələr baş verəcək iki komanda arasında. Hələ ki bir qədər sönük xarakterdə start izləyirik. Baxmayaraq ki, artıq 3 oyuncu öz oyunu sonlandırıb. Onun 3-ü də eyni komandanın oyuncularıdır. Amma nədənsə bir qədər digər xəritələrə nisbətən hələ ki pasiv bir oyun izləyirik günün son oyununda. Uşaqlar, bu arada istəyirəm ki, gələn aydan etibarən başqa bir platformaya keçim, artıq Facebook-dan. Vallahi artıq alınmır. Yəni, inşallah martın 1-dən 8-nə qədər Luxor klanının təşkilatçılığı ilə keçirilən bir Lady turnir var. Bu arada, Vüqar, siz qatılacaqsınız o turnirə, yəni sizin xanımlar. Lala, Mika, əgər qatılmayacaqsınızsa turnirlik qızları bizə verin də, biz 2 nəfər də tapaq, var bizdə daha doğrusu 2 nəfər qız bizim ekibin adından qatılsınlar, Lev adından turnirə. Clay xatanı açıda yaxala bilərdi, Slov, Evil. Onu soruşurdum ki, başqa, məsəl üçün, Nimo TV və ya Nono Live və ya nə bilim, D-Live hər hansısa bir şəbəkəyə keçsəm gəlib dəstək olarsınız yenə də, yoxsa Facebookdan valla alınmır. 14.000 takipçiyə yaxınlaşır, qardaş, izlənmə yoxdur. Yoxdur, Azərbaycanda, Facebookda izlənmə. Yəni, məni takip edənlərin çoxsu demək olar ki, oyundan yaxşı anlayış olan o insanlardır, yəni çünki mən həmişə skrim aparmışam, turnir eləmişəm, yəni bu səviyyədə olan oyunçulardır. Onların da çoxsu da öz oyunları olur, öz skrimləri olur, gəlib, arada gəlib məni izləyirlər. Gərək, yəni oyundan anlayışı olmayan oyunçuları yığasan ki, bura izləyicin olsun ki, sən oynayanda gəlsinlər, ha, baxsınlar, bot vuranda da, bot-bot oyunçuları vuranda da belə baxsınlar üçün nə qəşəng oynayırsan. Yəni, belə izləyiciləri yığmaq lazımdır, açıq. Yəni, Facebooka əl vermir, həqiqətən. Yəni, qazancı yaxşı olsa da, yəni, Facebook, artıq Facebooku dəyişməyə vaxtıdır. Yəni, mən neçə ayda əziyyət çəkirəm, 14.000, sıfırdan 14.000 takipçi, sağ olur, amin, çox sağ olur. 14.000, artıq 101 nəfər qalıb 14.000 olmağa. Samir Məmmədov. Qardaş, zəhmət olmasa BB.
Nəsə fürsətdən istifadə edib biraz danışdıq. Yəni həqiqətən başqa platformaya keçməyin artıq vaxtıdır. Yəqin ki, ümid edirəm ki, inşallah dəstək olarsınız. Burada 8 mart turnirindən sonra klanımızın adına bir təşkiləməsin bu arada Slav Evil Clay Xatanı Headshot söhbəsi hakim ilə düşürsə də cavab əlməsi Clay Gruzindən gecikmədi və Gruzin dərhal rəqibini bitirə bildi Xatanı yerdən qaldıracaq Artıq F-35 ekibi də Paçinki bölgəsinə doğru yerləşib Motivi yaxşı olardı. Görək qardaş keçəcəyik. Hansısa birinə keçəcəyik. Ya elə deyil də, yəni bundan yəni onsuz da mənə dəstək olanlar, mənə ucuz atanların hamısı məni tanıyan insanlardır. Belə pis çıxmasın. Mənə görə atanlardır ya komandasına dəstək üçün o heçsə, yəni mənə görə atan insanlardır. O gəlib orada da ulduzunu ulduz deyilərsə başqa bir şeydir, onu da atacaq. Yəni bu mənə izləyici qazandırmır bu Facebook. Əksinə mən özüm yəni Çapa 1300, 13900 adam var. Məni 22 nəfər izləməməlidir. Özellikle Temboli Scream'də 220 nəfər izləməlidir mən ən azı. 500 nəfər izləməlidir ən azı. Çünki bunların hamısı PUBG-yə görə qazanılan izləyicilərdir. Mənim mahnı səhifəsi olmayıb məndə. Başqa bir səhifə olmayıb. Temboli Scream'də. Sloan, Valve burada Clay sizi mali düşürdü. İsmail Laza Baygındır və komandalaşı xatı tərəfindən qaldırılacaq. Ryzen-a canı bir xeyli ölçüdə azalıb. Aleyküm salam, xoş gəldi yəni gəlinlər. Hafiz, Ruslan. Zəhmət olmasa bəyən, inşallah yayın heç olmasa 100-ə qədər çatdıraq bəyənləri. Qurajinə doğru, qranit həmisi xatı da burada əl bombasından Bayla, bilərdik ki, hər şey yaxşı qurtardı Slav XP-n oyuncuları Evil-i itirmişdi oyunun Daha doğrusu, fight-in əvvəllərində Smile Worm XP tərbilən düşürdülür Yəni, orada söhbət bir sinədədir, ya bildirişləri açıq qoyub, bildiriş gəlmədi, belə söhbət yoxdur. Yəni, orada takib eləsənsə, vəssalam, bildiriş gəlirsə. Xata! Worm XP tərəfindən düşürdüldü. Yaxşı oynadı burada Worm XP. Həqiqətən, çox cəld reaksiya verdi rəqibinə. Cruzin isə yaxın məsafədən Worm XP-ni knockdown etdi, mikro uzi ilə. Lone Wolf ayaqdılan son oyuncudur komanda yoldaşını Ryze'ı qaldıra bilər bu episodda Xoş gəldin abi Smile artıq öz oyunu sonlandırdı Barbossa komanda yoldaşını tuta bilmədi bu episodda xata isə Gruzin tərəfindən qaldırılır Worm XP əgər yerə qalxarsa
saylar eyniləşəcək və 3-3-ə 1 fayt gedəcək. Lep edəli burada Eksa'dan Nastoku düşürdü. Pualiyev isə asasından Aliyevi. Bu arada bu ekibindən artıq 2 oyuncu baygındır. Federal və Aliyev, Qasımov və Rahim 2 nəfər olaraq ayaqda da hazırda. Qasanov rəqibi bitirməyə cəhd etdi və buna heç gərək yox idi. Düzdür Ruslan, düzdür. Elə ona görə də bunun başını bıraxacağım. Alacağım var inşallah. Yaxşı bir küllü miqdarda bir pul almalıyam. Alım inşallah Facebook'dan ayın hardasa 10-15'i arası almalıyam. Rədd eləyəcəm buranı. Qoy ebi o, bir illiyə mənim boşa geçsin. Boşa niyə qədər? Sizin kimin qardaşlar, dostlar var ki, bir dənə Facebook'da xəbər eləyəcək ki, filan yerdəyik. Onunsa məni izləmək istəyən gəlib orada da izləyəcək. Clay Hata Slow Rise tərəfindən, daha doğrusu Clay Hata Slow Rise'i düşürdür. Məni izləmək istəyən olsa gəlib belə də izləyəcək. Nikolins və SMS yazmıyorum ki, tabi oyunda yürürsən, cavab yazarsan da. Oyundayım ama bu kare serverdi Ramin. İnşallah cavablandırarım kardeşim, gözəl insan. Crazy Exodan Svagını düşürdü bildi. Clay Hata Rise tamamıyla bitirdi. Lone Wolf Warf, Warm XP ayaqdan sonraki Slow oyuncusudur. 30'dan Warm XP Barbossa'nı da düşürdü ki hal hazırda Combat Battle Lone Wolf knockdown etdi. Aləm bir-birinə qatışdı Pochinki bölgəsində. Warm XP yaxın məsafədən xatanı mikroz ilə düşürdürək tamamilə bitirdi. Artıq bu da Barbossa Cruzin tərəfindən qaldırılacaq. Lev Rezli Bumper ekibindən el onu düşürdür. Lev Warlock Fordale Sins ekibindən West'i düşürdür. Starman'sa Warm XP'ni bitirərək Slow XP'n ekibini bazıdan uzaqlaşdırdı. Bu arada yani səhifəni satı da bilərəm. Səhifəni görürsən sata bilsəm daha yaxşı olar. Aktivliyi ölməmiş. 12.000 manatdan çox səhifə qazancı var. 6-7 ay ərzində. Onun statistikasını göstərdə bilərəm. Yəni Lev ulti o barada. Po rəhmi düşürdür. Ama çok büyük ihtimal Rahim komandalaşıb Qasanov tərəfindən bəli qaldırılacaq. Clay Barbossa F-35'dan Starman'ı bitirdi. Bizim görmədiyimiz bir bölgədə Cruzin və Barbossa
2 nəfər olaraq artıq yola davam edir ki, bu komandanın Clay Energy ekibinin aktivində 3 kill var, F-35-lərdən isə bir oyuncu öz oyunu sonlandırıb, az öncə dediyim kimi, Starman. Şuan nə deyirsiniz, 2500-3000 manata satmaq olar yəni səhifə, Facebook səhifəsini. Çünki yəni normal bir yayım açsan ən pis halda 2 aya çıxarda bilərsən bu pulu. Lev, Lazy bu arada Apo ekibindən Qasanovu tamamilə bitirdi. Federal və Rahimin canı bir xeyli ölçüdə azalıb. Clay Barbosa Viper'ı da tamamilə bitirdi. Holy Rəhmin kilini qazana bildi, öz hesabına yazırdı. Pualiyev Warlock da bu arada Lakibot tərəfindən düşürdülür. Federal da tamamilə bitirdilər. Aliyev ayaqda olan son oyuncudur. Holy'ni düşürdə bildi Aliyev. Lazy'ni düşürdə bildi Aliyev. Holy'ni dərhal bitirir. Pualiyev artıq ayaqda olan son oyuncudur. Hər iki komanda oynananda getmək məcburiyyətindədir. Boost play zona düşür. Lef Heydərli burada ISO tərəfindən düşürdüldü. Pualiyev ultonun ağdan etdi. Lazy'ni tamamilə bitirə bildi. Pualiyev həqiqətən yaxşı oynadı. Bu fightda yaxın məsafədən iki rəqibini bitirə bildi. Birində elə fightın əvvəllərində bitirə bilmişdi. Fobia Hart rəqibin canı bir qədər azaldı, bilsə də bundan artıqdan gücü çatmadı. Daha doğrusu bir xeyli ölçüdə azaltmışdı ki, bu arada Clay Barbosa da tək qalıb. Grand Fire ekibindən Knight Playzone öz oyunu sonlandırdı, Süleyman Avayaqda olan son oyuncudur. Sabah var bakın. Düşürdə bildi. Physics isə bir granetlə rəqibin son qalmış iki oyuncusunu bitirərək Fordilli Sins ekibini uzaqlaşdırır. Nox Sparta Burzumu tamamilə bitirir. 7 komanda 9 oyuncular artıq yolumuza davam edirik. Krax oynalanın kənarında da hazırda. Nox Rabi burada Krax'ı düşürdür. Barbosa da Playzone özünü sonlandırdı. Clay Energy ekibi 7. olaraq bazeni dayandırdı. Fobia Hart'a Nox Samir'in hədəf olur. Süleymanov da tamamilə bitirildi Ninja tərəfindən. Youngboy, Granit da Sabonu
Düş öldür. İslam ve Mr. Spy. Mr. Spy bu arada. İki onk boyu. Düşürdüm ya. Borsluydu bu episodda. Sabahta tamamıyla bitir. İslam uzaklaşır buradan. Oyun alanına girme mecburiyetine de. Her çıkamandan oyuncuları. Vorlax kombatı düşürdür. Eastline kombatın kilini öz aktivine yazdırdı. Mere Spy'da öz oyunu sonlandırdı. Nox boss Vrezen düşürdür M16 A4'te Force Vrezen tamamıyla bitirdi. Nox tamiri Vorlax'dan Agdan Ali. Vorlax'ı tamamıyla bitirebildi. Nox Samir Vizux'a düşürdü ki Warlock. Tək qalıb. Rabini düşürdü de bilsə de. Qaldırılacaq Eastline. Artıq ayaqda olan son oyuncudur. Force Eastline'da bitirilen Nox. Main ekibi toplam 10 kill'le günün son oyunun galibi olur. Tebrikler. İnşallah helalik özünüzü yaxşı baxın. İnşallah Instagram sayfamızda hesab nəticələr açıqlanacaq. Yayın təkrarda YouTube'da olacaq Nikolayev kanalında. Hələlik, özünüzə yaxşı baxın.